Haram ayları hansılardır? İslamda onların yeri nədir? Allah ayları yaratdı. Onlardan istədiyini, xüsusiyyətləri, fəziletləri və əməlləri ilə fərqləndirdi. Bunlardan dördünü seçib əzəmətləşdirdi. Bunlar da Rəcəb, Zulqədə, Zulhicca və Məhərrəm aylarıdır. İbn Abbas rəzıallahu təqə buyurub: "Allah bu aylarda günahı dəzəmətli etdi, salih əməl və əcri də azabətli etdi. Rəcəb ayı da belə aylardan biridir ki, müsəlman bu aylarda haramlara düşməkdən çəkinməli və bu ayda çoxlu yaxşı işlər görməlidir. Bu ayda çəkinməsi vacib olan şeylər arasında bir çox insanın bir namazı o ayda xüssəçtəlmək kimi buraxdığı səfrlər vardır. Bu da rəğayib namazı adlanır. İmam Nəvevi rəhiməllah buyurub, bu ciddi şəkildə qınanılan şirkin bir bidətdir. Bu bidətlərdən biri də bu ayın 27-ci gecəsini İsra və Meyrac gecəsi olduğunu iddia edərək bu gecənin şənliyə həsr etməkdir. Hafiz ibn Həcər, Rəhimləllah demişdir. O ayda oruç tutmaq üçün nə xüsusi bir gün, nə də müəyyən bir gecədə ibadat etmək barədə etibar olunan səhih hədis rəvayət edilməmişdir. Deməli, misalman Allaha dinə müxalif əməllərdən və bidətlərdən uzaq duraraq onun qoyduğu şəriətə uyğun olaraq ibadət etməlidir. Uca Allah buyurur: Bu mənim doğru yolumdur. Onu tutub gedin. Başqa yollara uymayın. Çünki o yollar sizi Allahın yolundan uzaqlaşdırar. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə pis əməllərdən çəkinəsiz.